Əzizlərcilərim, bugün sizə Ramanıda Kisot yarım torpağın içində yerləşən 4 otaqlı yaşayışlı bu mənzili sizə təqdim edirəm. Əzizlərim, buyurun sizi evimizlə tanış edim. Bura sanuzel. Bura uşaq otağı. Bura yenə bir yataq otağı. Əziz izləyicilərim, ev qoşadaşla inşa olunub. Çox gözəl, geniş evdir. Pəncərələr panorama, hər tərəfi cütdaşdır. Bura mətbəxtdir. Mətbəxtdən çöldə yay mətbəxi də hazırlanıb ki, bu da iyili qoxlu balıqlar pişirəndə məsələn iyi mətbəxə çıxmır. Yəni bu da çox güzel üstü örtülüb. Va beləcə də yay mətbəxi də var ki, banka balonca bağlamağa. Çox əladır. Evin arxa tərəfində də bax beləcə həyəti var. O tərəfdə heyvanat toyuqdamı. Evin qiyməti çox gözəl qiymətdir əzizlərim. 57 min manatdır. Ev kamera sistemi ilə təchiz olunub, Wi-Fi, hər şey var.